Günlerin bir günü bizim yaraşıqlı, gözəl, savadlı həkim bütün xəstələri cəmi 20 manata sağaldacağını və əgər sağalda bilməsə, həmin xəstəyə 200 manat verəcəyini elan edir. Xəbəri eşidən bu şəxs isə Ayda, nə yaxşı xəbər oldu. Gedərəm yalanın bir xəstəlik deyərəm. O da məni sağalda bilməz. Və nəticədə 200 manatı qazanmış olaram. Əla fürsətdir. Həkim gəlmək olar. Buyurun. Eşidirəm sizi. Şikayətiniz nədəndir? Ağız dadımı itirmişəm həkim. Necə? Ağız dadınızı itirmisiniz? Narahat olmayın. Biz sizə kömək edəcəyik. Zəhmət olmasa 4-cü qutudakı dərmanı gətirərdiniz. oldu həkim. Buyurun. Zəhmət olmasa bu dərmanı için. Həkim bu ki növdür. Mən sizi təbrik edirəm. Sizin ağız dadınız yerinə qayıtdı.